Salam hörmətli tamaşaçılar, Bakıda ilk dəfə olaraq bitki karantini və mühafizəsi üzrə Avropa və Aralıq Dənizi Təşkilatı Şurasının 74-cü sesiyası keçirildi. Bu sesiyada hansı məsələlər müzakirə olundu? Bugün bu barədə danışırıq. Mənim müsahibim Apple-un baş direktoru cənab Nico Horn-dur. Salamlayıram sizi, cənab Nico Horn. Bilmək istərdik ki, Apple-un Bakıda keçirilən sesiyasında hansı qərarlar qəbul olundu və gələcək prioritetlər nədən ibarətdir? Thank you very much for the question. It's my pleasure to tell more about the 74th session of the Apple Council. The main decisions that were taken during this week was... Sualınıza görə təşəkkür edirəm. Sessiyada bir çox standartlar haqqında müzakirə aparıldı və bu tədbir EPO ölkələrində bitki mühafizəsi ilə bağlı görülən işlər və növbəti illə bağlı layihələrin təsdiq olunması ilə əlaqəli idi. Bilirsiniz ki, EPO hökumətlər arası bir təşkilatdır. İşimizin vacib tərəfi həm də ondan ibarətdir ki, gələcək strategiyaları müəyyən edək. Düşünürük ki, gələcək illərdə zərərli orqanizmlərə nəzarətin gücləndirilməsi ilə bağlı da seminar təşkil edək. Eyni zamanda EPO-nun yeni baş direktorunun seçilməsi də bu sessiyada baş tutdu. Üç namizəd var idi və seçkilərin nəticələrinə əsasən Estoniyadan olan Olga Lavrent-Jeva 1 yanvar 2025-ci ildən etibarən baş direktor vəzifəsini icra edəcək. That guarantee the continuation of the work of EPO in collaboration with all member countries. Çox sağ olun, cənab Nico Horn. Növbəti sualım belə olacaq ki, bugün dünyada ümumiyyətlə bitki mühafizəsi ilə bağlı əsas çağırışlar nədən ibarətdir? That's a good question. There are a number of challenges. It's good to address them. One of the challenges is... Bu çox yaxşı sualdır. Birincisi, iqlim dəyişmələridir. Gördüyümüz kimi, zərər verici orqanizmlər, temperatur və digər səbəblərdən bitkilər quruya bilər. Həmçinin temperatur da zərərli orqanizmlərin artması üçün əlverişli şərait yaradır və onlar başqa sahələrə də sirayət edir. Digər vacib məqam ondan ibarətdir ki, zərərli orqanizmlərin yayılmasının nəzarət üçün daha az pestisidlər mövcuddur və biz təhlükəsiz gələcəyi təmin etmək üçün daha təkmil pestisidlərdən istifadə etməliyik. Üçüncü məsələ dünya ticarətinin və qida ticarətinin artımıdır. Bu artım nəticəsində zərərli orqanizmlərin sayı da arta bilər. Bu çağırışların öhdəsindən gəlmək üçün biz birgə mübarizə aparmalıyıq. I think that's what I always say, that's the interesting part of my job. There are always challenges. Təşəkkürlər. Növbəti sualım Azərbaycanla bağlı olacaq. Siz Azərbaycanın bitki sağlamlığı sahəsində gördüyü işləri necə dəyərləndirirsiniz və gələcək əməkdaşlığın perspektivləri nədən ibarətdir? Thank you for that question. I think that's a good question to see. Sualınıza görə çox sağ olun. Mən fikirləşirəm ki, bu çox yaxşı sualdır. Görürəm ki, Azərbaycanda vəziyyət getdikcə təkmilləşir. Qida Təhlükəsizliyi Agentliyi vasitəsilə bitki sağlamlığı məsələlərinin həll olunması ilə bağlı öhdəliklərə ciddi yanaşılır. Bu sahədə Azərbaycan irəli gedir. Bundan başqa, düzgün monitoring və təftişin aparılması vacibdir. Və bundan yanaşı qonşu ölkələrlə bu sahədə beynəlxalq əməkdaşlıq da vacibdir. Bildiyiniz kimi zərər vericilər, alaq otları sərhədlər tanımır. Onlar qonşu ölkələrdən asanlıqla keçə bilirlər. Bu səpkidə nəzarət təmin olunmalıdır. Azərbaycan bu istiqamətdə çox yaxşı işlər görür və beynəlxalq əməkdaşlığın artmasına da səy göstərir. Həmçinin EPO ölkələri ilə birgə əməkdaşlıq, sənəd mübadiləsi edirlər. Biz AKTA ilə daha səmərəli əməkdaşlığa çalışırıq və ekosistemlərin qorunmasına öz töhfəmizi verəcəyik. Work towards the goal of securing food security and protecting the our ecosystems. Çox sağ olun, təşəkkür edirəm. Müsahibə demək olar ki, yekunlaşır, amma sonda əlavə etmək istədiyiniz nəsə varsa buyura bilərsiniz. Now, what I've noticed when I this is my third visit to Azerbaijan, Azərbaycan xalqı çox qonaqpərvər və mehriban insanlardır və yeni beynəlxalq münasibətləri qurmağa meyillidirlər. Sizin mütəxəssisləriniz müxtəlif biliklərə malikdirlər və EPO-da bu səbkidə bir çox fürsətlər var. Biz bu istiqamətdə çox gözəl əməkdaşlıqlar qura bilərik. Mən başqa ölkələrin nümayəndələrinə təklif edirəm ki, onlar bura gəlsinlər və Azərbaycanı kəşf etsinlər. Bura çox gözəldir və gözəl insanları var. Təşəkkürlər. Nice country, nice people. It's a great experience. Thank you very much. Təşəkkür edirəm. Hörmətli tamaşaçılar, mənim müsahibim EPO-nun baş direktoru cənab Nico Horn idi. Biz
bitki sağlamlığının təmin edilməsi istiqamətində görülən işlərdən danışırdıq.